Füzuli, Cəbrail istiqamətində gedən döyüşlərdə şücayəti ilə fərqlənən daha bir qazimiz, Etimad Həsənov. 33 yaşı var Etimadın. Qərbi Azərbaycanın Dərələyəz mahalında dünyaya göz açıb. Uşaqlıqdan tək bir amalla böyüyüb. Birinci Qarabağ döyüşlərində əsir düşmüş dayısının, Babək Cəfərovun intiqamını almaq. Elə ona görə də hərbiçi olmağı seçib. Uşaqkən daim girdi içəriyə, aldı qucağını. Dedi, sən də mənə oxşayasın. Fəxr eləmək lazım ki, Azərbaycanın belə oğlanları var. Hamımız canla başla döyüşlərdə iştirak elədik. Mən də fəxr eləm ki, daimin getdiyi yol davam elədim. Yəqin çox da fəxr eləm. Qəhrəmanımız deyir, hamımızın bir arzusu var idi. Torpaqları azad etmək. Döyüşlər çox ağır keçirdi. Amma hər kəsdə sözlə ifadə edə bilməyəcəyim bir ruh yüksəkliyi var idi. Etimad Həsənov Füzuli uğrunda gedən ağır döyüşlər zamanı yaralanıb. Döyüş yoldaşları onu mühasirədən xilas etmək üçün 3 gün gözləməli olublar. Ayın 30-u idi. 29-u döyüşlər axşamı minəmiyyat atırdılar bizə çoxlu. Yəni qabağımızı alırdı minəmiyyatlar. O səhətli keçəndən sonra ayın 30-u biz döyüşə girdik. Evlər görüldü. O istiqamətdə hərəkət edəndə maşın içində başlayan vurdular. Tuşlayıcı bölməsi var, mən onu idarə edirəm. Döyüş səngərinə girəndə düşmənləri orada məhv edəndə xain düşmən mərmisinə düşəyəlim. Biz ora Giran Məhmətdə gördüm ki, maşın yarıya cəngəli vurublar. Bunlar maşından düşüb, amma maşından aralaşa bilmirlər, da atırlar. Həmin Məhmətdə maşın rabitə sistemi açıq idi. Mən rabitə ilə bunlara deyilədim ki, mən bunların başını qaçacağım. Siz orada dərə var, valın içi. Siz ora girin. Burandım, qayıtdım, gəldim. Oradan düşdüm həmin valın içinə. Onları oradan mindirdim maşına. Müalicəyə göndərilən qazimizə 20 gün istirahət üçün vaxt verilsə də, o yaralı vəziyyətdə yenidən döyüş bölgəsinə yollanır. Azərbaycan ordusu hər an, hər zaman dövlətin qulluğuna hazırdır. Müharibədə ən çox analar xəbər gözləyir cəbhədən. Amma Fatma ana oğlunu yola salarkən bir istəyi olub. Övladım getsin, torpaqlarımızın alınmasında onun da payı olsun. Həqiqətən də istəyirdim oğlum getsin. Getsin döyüşsün, getsin vuruşsun. Heç belə gözünü qırpmadan da getsin döyüşsün. Çünki vətən yolunda, el yolunda. Bizim öz torpaqlarımızdan bizi qovdular. Ona görə də mən istəyirəm ki, qoy mənim oğlum getsin. Lap belə şəhid olsaydı da, lap qazi olsaydı da, nə olsaydı da mən ona of deməzdim. Çünki mən onu mərd böyütdüm. Fəxr edirəm ki, atam və iş yoldaşları bir yerdə qələbə çaldılar. O yaralandıqda biz kədərli olmuşduq, amma evə qayıdıb getdikdən sonra fəxr edirdik ondan. Ata ilə mən fəxr edirəm. Ata bizim böyük qəhrəmanımız. Etimad kimi digər döyüşçülər də qalibiyyət sevincini bölüşərkən qürurlanır, fəxarət hissi keçirirlər. Bugün onlar bütöv Azərbaycanı bizə bəxş edən igidlərdir. O igidlər ki, 30 illik həsrətə canları bahasına son qoydular. Asiman Aslanova, Orxan Ağazadə, Gönçəgül Kamalqızı, Telesəhər.